Təzyiq problemi olanlar, meteohəssas şəxslər, diqqət ekrana. Təzyiqdən əziyyət çəkənlər, bəzi hallarda havada geomaqnit qasırğalar zamanı meteohəssas şəxslərdə təzyiqin tez-tez enməsi, qalxması, baş ağrıları, ürək bulanma kimi problemlərlə yaşayırlar ki, həmin problemləri aradan qaldırmağa köməklik göstərən titan maqnit qolbaqları. Bəzi insanlardan suallar gəlir. Həqiqətən alsam effekt görərəmmi deyən insanlar üçün qeyd eləyək ki, titan və maqnit hissədən ibarətdir. Titan özü vegetativ sinir sisteminin işinə çox yaxşı təsir göstərir. Maqnitin köməyi ilə həm daxili orqanlarımızda da maqnit sahələr mövcuddur ki, bu birləşmiş sahədə qan dövranı daha yaxşı şəkildə işləməyə başlayır. Həm sizi şüalardan, telefonların şüasından, Wi-Fi-lardan, eyni zamanda zərərverici şüalardan qorumağa, havada olan şüalardan qorumağa köməklik göstərir. Həm təzyiqi normada saxlayır, həm qan dövranınızı yaxşılaşdırır. Əgər bel oynaq ağrılarından əziyyət çəkirsə, yuxu rejimi pozulması varsa, təzyiq problemindən əziyyət çəkirsə, cəmi bir qolbaqla bu problemlərdən azad ola bilərsiniz. Tam təbii haldadır. Heç bir rəngi getmir, paslanmır. Sifariş üçün zəng edin. Apteklərdə yoxdur, sədərəkdə satılandan deyil.